Hər vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi İksəl İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi siyasi baxış verilişi efirdə də əziz tamaşaçılar. Zəngilan Beynəlxalq Hava Limanının açılışı ölkəmizin həyatında əlamətdar hadisədir. Eyni zamanda hava limanının açılışı Qarabağ və Şərqi Zəngəzur üçün də çox önəmli hadisədir. Bugün biz bu açılış mərasiminin strateji əhəmiyyəti barəsində həm söhbət olacaq. Təbii ki, qonağımızla, qonağımız hərbi ekspert Şair Ramaldanovdur. Şair müəllim, xoş gəlmisiniz, xoş gördük sizi. Sağ olun. Şair müəllim, az öncə söylədiyimiz kimi oktyabr ayının 20-si ölkəmiz üçün çox əlamətdar hadisə günü kimi yadda qaldı. Zəngilan Beynəlxalq Hava Limanının açılış mərasimi həyata keçirildi. İki qardaş dost dövlət birlikdə açılış mərasimini həyata keçirdi. Mən istədim Zəngilan Beynəlxalq Hava Limanının strateji əhəmiyyəti barəsində sizin fikirlərinizi öyrənim. Buyurun, söz sizdə. Biz artıq bilirsiniz ki, Zəngilan Zəngəzur istiqaməti ümumiyyətlə çox diqqət çəkən bir istiqamətdir. Onunla böyük projələr bağlıdır. Zəngəzur dəhlizi ilə bağlıdır, hansı ki olmalıdır. Və orada hava limanının açılması həm iqtisadi cəhətdən, həmən logistik projələrin bir hissəsidir. Çünki nəqliyyat hər bir yük daşımada ən önəmli bir faktordur. Və hava nəqliyyatı çox önəmlidir bu faktorlarda. Bilirsiniz ki, orada dəmir yolu da çəkilir, yəni avtomobil yolları da artıq çəkilib. Ancaq ki, hava limanı bu özü böyük bir layihədir. Yəni, bunun həyata keçirilməsi biz ancaq logistiklə bağlamaq o qədər də düzgün olmaz. Bunun mən deyərdim ki, müəyyən bir şəkildə hərbi əhəmiyyəti də var. Çünki biz orada hava limanı tikəndə əlbəttə hava hücumundan müdafiə sistemlərin orada tam şəkildə hava sahəsinin nəzarətdən danışa bilirik biz. Və orada olan bütün sistemlər, hava hücumundan müdafiə, radar sistemləri, radioelektron mübarizə sistemləri, bu sistemlər 5 metrədən ta 20 kilometrəyə kimi hündürlükdə nəzərdə tuturuq biz. Yəni, bütün uçaq və havada olan bütün obyektləri görə bilir. Və əlbəttə, bu bizim imkan verir ki, orada hava hücumundan müdafiəni, sahəsini tam şəkildə müdafiə edik və bütün havada olan obyektlər haqqında məlumatlı olaq. Və mən deyərdim ki, bunun ümumiyyətlə bilirsiniz ki, qısaca bir zamanda 2 ildə Azərbaycan işğaldan azad olunmuş ərazilərdə quruculuq işlər apararaq artıq 2 beynəlxalq hava limanı açıldı. Bəli, bu əlbəttə Azərbaycanın bir daha münasibətini, yəni ermənilər dağıdırdılar və dağıtdılar. Bəli. Azərbaycan isə 2 ilin ərzində çox böyük projələrə addım atdı. Onlardan da biri də əlbəttə Zəngilanda olan hava limanıdır. Aydındır. Şair müəllim, mən istərdim bir məsələyə diqqət çəkək. Siz bilirsiniz ki, İran sərhədlərdə hərbi təlimlər həyata keçirir. Ümumiyyətlə, heç bir dəfə də olsun hərbi təlim keçirməyən İran bugün Azərbaycanda belə möhtərəm hadisələr baş verdiyi anda nəyə görə hərbi təlimlər keçirmək qərarına gəlibdir? Bu nədən xəbər verir və yaxud bu pərdə arxası məqamları sizcə nədən ibarətdir? Bilirsiniz, tarixdə elə bir hadisələr olur, elə bir məqamlar olur ki, belə deyək, dostla dost olmayanı, yəni aid eləmək olur. Siz düz deyirsiniz, işğal dövründə 30 il ərzində İran o istiqamətdə hərbi təlimləri keçirmir, hər halda olan məlumata görə. Artıq 2 ilin ərzində bu üçüncü təlimdə onlar keçirirlər və getdikcə təlimlərin iştirakçıların sayı artır. Ağzında dost, sülh deməklə, belə deyək, ataların bir sözü var ya, halva deməklə ağızda şirin olmur, yəni niyyətləri başqadır, bu da görünür. Bu dəfə hətta təlimlərdə panton körpülərlə sınaqdan oradan keçiriblər, yəni Araz çayından. Evet. Təbii ki, biz dediyimiz kimi Araz çayının iki sahili var. Biri İran tərəfi, biri də Azərbaycan tərəfi. Əgər panton körpünü onlar qururlar Araz çayının üzərində və oradan hərbi texnikanı
hara istiqamətləndirə bilər? Ancaq Azərbaycana istiqamətləndirə bilər. Və bu sınaqların keçirilməsi, burada bu təlimlərin keçirilməsi əlbəttə müəyyən bir suallar doğurur. Və baxın, iki müsulman bizə yaxın olan devlet. Biri İran təlimlər keçirir bizim sərhəddə. Biri də bizim qardaşımız olan Türk dövlətin başçısı Cənab Erdoğan gəlir havalimanımızı açmağa. Biri qoşun yığır, o birisi isə sülhlə dolu sülh təyyarəsi ilə gəlir Azərbaycana. Və əlbəttə mən deyirəm, tarixdə elə məqamlar olur ki, dostu o birisindən seçmək olur. Və mən sizə deyim ki, Türk Cumhurbaşkanının gəlməsi çox mürəkkəb bir şərait yaranıb. Baxın, gündə-gündə ateşkəsin pozulması, Avropa missiyasının burada olması, İranın burada qoşun yığılması, yəni təlimlər adı ilə. Yəni, vəziyyət prinsip cəhətdən mən deməzdim ki, çox sakit bir vəziyyətdir. Ancaq Cənab Tayyip Erdoğan bir daha Türkiye kim olduğunu ve Türkiye Cumhurbaşkanı kim olduğunu bir daha bütün dünyaya gösterdi. Ve bütün bu vəziyyətə baxmayaraq, məhz havalimanında, məhz Zəngilanda eniş etdi. Məsələn, eniş edə bilərdi, Bakıda eniş edə bilərdi, belə deyək, heç olmasa Füzulidə. Yox, onun Zəngilanda təyyarənin inməsi onu göstərdi ki, yəni, biz Azərbaycanın yanındayıq, heç nəyə baxmayaraq. Nə sən İran qoşunlarına baxmayaraq, nə sən Ermənistan gündə ateşkəsi pozmasına baxmayaraq, nə baxmayaraq ki, Zəngilanın hava limanı Ermənistana çox yaxın bir məsafədədir. Ancaq bütün buna baxmayaraq, hətta mən deyərəm ki, bu riskli bir addım idi. Ancaq qardaşına görə, Azərbaycana görə Türkiyə bu addımı attı. Əhsan olsun Türkiyə. Şair müəllim, siz qeyd etdiniz ki, Ermənistan həqiqətən də sərhədlərdə ateşkəsi pozaraq təxribatlar həyata keçirməyə çalışır. Əgər diqqət yetirsək, hansı zaman ki görüşlər keçirilir, hansı zaman ki müxtəbər hadisələr baş verir, Ermənistan bu tərəfdən təxribatlar törədir. Ümumiyyətlə, sözdə sülhdən danışan Ermənistan daha sonra bax bu təxribatlara sizcə niyə əl atır? Zaman mı qazanır? Nə demək istəyir bununla? Belə bir ifadə var, bunu demək olar ki, çoxları bu ifadəni bilir. Lağa qoyulan və informasiya sahəsində rus dilində Armenskaya radio, yəni Erməni radiosu deyən belə bir ifadə var. Yəni Erməni radiosu nə deyir, ona inanmaq olmaz. Erməni əgər bugün dilində sülh deyirsə, ona inanmaq olmaz. Onun sülhə baxışı bizim sülhə baxışımızdan tam fərqlənir. Bizim sülhə baxışımız burada doğrudan da sülhün, inkişafın, müəyyən bir projelərin həyata keçirilməsi, burada həyatın dirçəlməsi, burada infrastrukturun bərpası, dirçəlməsi və s. və ilahi onlar üçün ancaq başqa bir bucaqdan baxılır. Və mən deyərdim ki, onların bucaqları da yoxdur. Onların bucaqları, onların havadarların, belə deyək, baxışları ilə değişir. Ermənistan heç vaxt müstəqil olmayıb. Və bugün də həmişə o ya bu qüvvələrin əlində alet olub. Və baxın, konkret olaraq biz indi bu saat realdan danışaq. 2 il öncə Azərbaycan qələbə qazandı, arazi bütövlüyü bərpa elədi. Yəni, çıxdı coğrafi qabul olunmuş sərhədlərə və orada tərtibləndi. Sonra nə edədi? Bu, təbii ki, bəyənnamə oldu. Burada üçlük qol çəkdilər. Orada sülhün müqaviləsinin bağlaması, demilitasiya, demarkasiya və s. 9 bəndindən ibarət bir sənəd ortaya çıxdı. Və hamısı da ona qol çıxdı. Yəni, hamısı deyəndə 3 tərəf. Rusiya, Ermənistan, Azərbaycan. Sonra nə olur? Sonra qalib gələn Azərbaycandır. Qalib gələn tərəf həmişə müəyyən bir şərtlər irəli sürə bilər. Ancaq Azərbaycan baxın hansı mövqeyi tutur. Yəni sülhün bərqərar edilməsi, burada əminamanlığın olması,
Bakmayaraq ki, Ermənistan 30 il Azərbaycan torpaqları işgal edib və Azərbaycan torpaqlarında vandalizm aktının pik səviyyəsində olan bir dağıntılara səbəb olub. Azərbaycan onlara qonşuluq siyasətini və sülh müqabiləsini bağlamaq üçün öz təkliflərini verir. Bəli, öz xoş məramını bildirir. Və Ermənistan nə edir? Ermənistan hər cürə buradan başlayır müəyyən bir yollar axtarmağa, nədirsə. Niyə? Mən ona görə ki, maraqlı dairələrin əlində alət olaraq onların sifarişlərini yerinə yetirməli olurlar. Gəh Rusiya faktoru, gəh Qərbin faktoru, gəh hətta ABŞ-ın müəyyən bir şey. Bunlar burada başlayırlar öz oyunlarını oynamağa. Və baxın, 2 ildir sülh müqabiləsi bağlanmayıb. 2 ildir sərhədlər demarkasiya olmayıb. Onda sual gəlir ortaya. Niyə? Maraqlıdır. Deməli, əgər sülh istəmirsənsə, deməli sən revanşist ideyalarla yaşayırsan, deməli, sən vaxt tutmaq istəyirsən. Deməli, sən yenə də burada münaişənin alovlanmasına istiqamətləndirmiş mövqey tutursan, ateşkəsi pozursan, mütəmmədə olaraq elə bilir ki, Azərbaycan buna göz yumacaq mı? Azərbaycan gözləməyəcək ki, sən haçan yenə də silahlanarsan, sonra da hansıdırsa qüvvələrin əlində alət olaraq burada yenə də alovlandırasan bu araziləri və yaxud Cənubi Qafqazda. Və burada əlbəttə Cənab İlham Əliyev həmişə güclü müdrik diplomatiyası ilə seçilib. Və dünyada seçilmiş belə deyək, tək-tük liderlərdən biridir. O liderlərdən ki, hansı ki həm beynəlxalq hüquq normalara çox böyük hörmət bəsləyir. Həm də ki, məntiq üstündə qoraraq qarşıda qoyulan, belə deyək, hədəflərə və yaxud qarşıda qoyulan proqramları həyata keçirir. Bizim proqramlarımız sülhlə bağlıdır və cənab prezident məhz bu formada Ermənistana nə qədər hiyləgər olsa da artıq bir şans da saxlamır ki, onlar hardasa, belə deyək, orada məcbur edə-edə, yəni məntiqi elə qururuq ki, onların artıq başqa söz deməyə sözü yoxdur, hən deyirlər. Və belə çıxır ki, onlar sülh istəyirlər, güyamış. Ancaq o sülhü onların dilindən çıxardan bizim cənab prezidentin apardığı siyasətdir. Danışıqlardan dərhal aralanandan sonra artıq Ermənistanda bunlar tam başqa adam olurlar. Elə bil ki, bunlar o danışıqlarda olmayıblar. Və indi bu saat qüvvələrin Cənubi Qafqazda vəziyyətin gərginləşdirilməsində maraqlı qüvvələr artıq peyda olunur. Yəni, onlar da kimdir? İndi bu saat heç kim gizlətmir. Hələ Qərb, Fransiya, belə deyək, onun, o və onun ətrafında olan müəyyən bir dairələr. ABŞ bura gəldi, getdi və başladı. Biz başa düşürük ona, nəni, onun nəvələri burada yaşamır. Onlar Amerikada yaşayır. Evet. Onun üçün də burada kimin nəvələri ilə nə ol, başlarına nə gəldi, onun vecinə də deyil, mən belə başa düşürəm. Yoxsa bu Azərbaycan artıq arazi bütövlüyü bərpa eləyəndən sonra gəlib belə çıxışlar eləmək, belə vədlər vermək Ermənistana, Dağlıq Qarabağı bir daha dilinə gətirmək. Yəni bunlar hamısı onu göstərir ki, Ermənistanı bugün hətta sülh müqabiləsini qol çəkməyə mani olan qüvvələr var. Revanşizm ideyaları dəstəkləyərək onları belə deyək, güc mərkəzinə çevirmək və Ermənistanı yenə də alət kimi istifadə edək. Bugün geosiyasi arenada gedən prosesləri biz bilirik. Və bugün Cənubi Qafqazda da əlbəttə bizim dostlarımız çox olsa da, yəni nə mənada orada projelərin, beynəlxalq projelərin həyata keçirilməsi, logistika yolların açılması və s. və ilə. Yəni bu sülhə yönəlmiş addımlardır. Ancaq ki, burada görür ki, Qərb artıq öz maraqlarını burada təmin etmək istəyir və öz maraqları haqqında danışır. Rusiya təbii ki, öz maraqları burada var. Və belə olur ki, bu arazi Ermənistan bir alətə çevrilərək
Bunlar burada öz maraqlarının toqquşduğu bir yer olur və bu da çox təhlükəlidir. Ona görə də mən düşünürəm ki, məhz Türkiyənin Cumhurbaşqanı Sayın Tayyip Erdoğan'ın bura gəlməsi artıq bütün bax bu qüvvələrə bir mesajdır ki, mən buradayım. Ve ben kardeş Azerbaycan'ın yanındayım. Ve bizim bir amalımız var burada sülhün korunması ve biz bunu edeceğiz. Ve ben diyerdim ki Türkiye'nin Cumhurbaşkanı gelmesi artık demek olar ki bazı beyinleri düşünmeye vadar edecek. O cümleden de bizim komşu İran'ı. Şarməm, təşəkkür edirik. Ətraflı müzakirələrə görə, dəyərli fikirlərə görə sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Ölkə gündəmini hərbi ekspert, şair Ramal Danovla müzakirə etdik. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.